Saqqızdan diş pastasına qədər bir çox məhsulda süni dadlandırıcı olaraq istifadə edilən ksilitolun infarkt, insult və ölüm riskini artırdığı üzə çıxıb. Medical Media az xəbər verir ki, tədqiqatın nəticələri həyəcan vericidir. Belə ki, kiçik miqdarda istehlak edildikdə belə qanda yüksək səviyyədə görülür. Bu, infarkt və insult riskini təxminən 2 dəfə artırır. Mövzu ilə bağlı Baku City Hospitalın kardiologu Validə Ağayeva danışıb. Süni dadlandırıcılar müasir həyatda demək olar ki, bir çox hazır yeməklərdə, hətta işlətdiyimiz müxtəlif vasitələrdə yer alır. Məsəl üçün, saqqız, diş pastası və s. Süni, yəni kimyəvi dadlandırıcıların bir çox yan təsirləri var. Onlar yaddaş pozuntusu, dəridə ləkələr, miqrin tutmaları, baş gicəllənmə, apatiya, insulin səviyyəsinin qalxması, artıq çəkinin alınmasına səbəb olur. Amma son araşdırmalara görə süni dadlandırıcılar infarkt və insult riskini 2 dəfə artırır. Ona görə gündəlik rasionumuzda süni dadlandırıcılardan uzaq olmaq tövsiyə olunur. Sonda həkim sağlamlığınızı mühafizə etmək üçün təbii qidalara üstünlük verməyin vacib olduğunu vurğulayıb.